Müasir texnologiyaların inkişafı bir çox qədim sənətlərin tədricən unudulmasına gətirib çıxarır. Lakin elə sənət növləri var ki, onlar öz vacibliyini qoruyub saxlamaq gücünə malikdir. Belələrinin sırasına daxil olan dəmirçilik bu gündə qədimliyi ilə öz dəyərini və əhəmiyyətini saxlamaqdadır. Şəhər rayonunun Zeyvə kəndindən olan 49 yaşlı Səməd Rəsulov da 20 ilə yaxındır ki, dəmirçilik peşəsi ilə məşğuldur. Səməd usta əsasən kənd təsərrüfatında istifadə olunan əmək alətləri düzəldir. O, balaca emalatxanasında bu dədə-baba peşəsini davam etdirir. Dediyinə görə işlədiyi emalatxana 25 ilə yaxındır fəaliyyətdədir. Rayonda yeganə dəmirçi emalatxanasıdır. Atam Rasulov Yusuf Aloşoğlu 14 yaşından dəmirçilik sənəti ilə məşğul olubdur. O, dəmirçilik sənətini Yezdə kəndində Muxtar ustadan öyrənmişdi. Bu sənəti 14 yaşından başlayaraq işləyərək ta 78 yaşına qədər davam elətdirmişdi. Mən də atamın bu sənətini işləməyini görərək onun sənətinə vuruldum və atamdan sonra bu sənəti davam elətdirirəm. Ağırlığına baxmayaraq bu sənət maraqlı sənətdir, sevimli sənətdir. Bu sənətin özəlliyi ondadır ki, adam burada məhsul düzətdikcə daha da həvəsi ilə işləyir. Çünki düzətdiyin məhsullar xalqın, cəmaatın, kənd təsərrüfatında işləyən zəhmətkeş insanların işinə yaradığı üçün mən də bu işimlə fəxr edirəm. Usta deyir ki, nəinki kəndimizdən, eləcə də rayonumuzun digər yaşayış məntəqələrindən də sifarişlər alıram. Eyni zamanda düzəltdiyim əmək alətlərini bazara çıxararaq yaxşı qazanc da əldə edirəm. Dəmirçilik sənəti yeganə sənətdir ki, bunu sadəcə bir qadınlar işləyə bilmir. Çünki ağır sənətdir. Bu közdə yanan bu odun istiliyi 800 dərəcə gələk. 800 dərəcəyə çata ki, orada istədiyin dəmiri, istədiyin hasilata gətirə bilərsən. Həm mən sifariş ilə işləyirəm, həm Şərur Ticarət Mərkəzində mənim özümün yeri olduğu üçün məhsulları satıb ailəmi uşağı dolandırıram. Bu sənət ağır sənət olmana baxmayaraq gəlir gətirir və mənim əsas qayəm bu dəmirçi sənətini yaşatmaqdır. Eyni zamanda kənd təsərrüfatı ilə məşğul oluram. Mal qara saxlamaqla məşğul oluram. Ustanın sözlərinə görə onun üçün ən vacib olan gördüyü işin keyfiyyətidir. Buna görə də o həmişə tələsmədən və səbirlə işləyir. Təsərrüfatda işləməyə bel düzəldirəm, müəyyən kağ eləmək üçün ketməni düzəldirəm, oraq düzəldirəm, mal qara üçün savan düzəldirəm, lapatka düzəldirəm, kənd təsərrüfatda ümumiyyətlə nə qədər işlənən hacatlar varsa hamısını düzəldirəm. Dəmiri isti-isti döyərlər. Bu müdürlük kəlam bugünkü işin sabaha qoyulmamasını özündə əks etdirir və sətiraltı mənada daşıyır. Dəmirçilər də dəmiri isti-isti döyər və məqsədlərinə çatarlar. Məqsədə çatmaq isə əsl dəmir iradə, ağıl və güc tələb edir. Cavid Səfərli, Vüsal Muradov, Emin Babayev, Xəbərlər.